Eğer bu cinayetin arkasından kent sakini çıkarsa, onun bütün nesil ve necabetini çürüyüp kentten çıkaracağız. Bunu Kaynar Info'ya açıklamasında Dondarquşçu kəndinin sabiq bələdiyyəsi Hicran Vəliyeva, 10 yaşlı Nərmin Quliyevanın öldürülüb, sonra isə yandırılmasından danışarkən deyib. Onun sözlərinə görə hazırda Dondarquşçu kəndi şokdadır. Nərmin bizim kəndin sakinidir. Hadisə balaca bir kənddə baş verib. Qız itkin düşəndən sonra hüquq mühafizə orqanlarına məlumat verilib. Uşağı tapmaq olardı. Niyə tapmadılar? Evlər qarış-qarış gəzilməli idi. Şübhəli adamları polis şöbəsinə aparıb məlumat əldə etməli idilər. Uşağı hadisə yerinə sürüyüb atıblar. Nərminin ailəsini tanıyıram. Mən bələdiyyə sədri işləyəndə üzünü Ciran nənəsi gəldi ki, bəs dolana bilmirəm, mənə torpaq sahəsi ver. Mən də onlar üçün torpaq sahəsi ayırdım. Həmin vaxt bunlar kirayədə yaşayırdı. Nənə ev tikib qızı və nəvələri ilə həmin evə daşındı. Nərminin özündən başqa iki bacısı var. Atası fəhlədir. İradəcə zəif adamdır. İçki içir. Anası da kafedə işləyir. Səhər çıxıb axşam gəlir. Bu hadisənin baş vermə səbəbi onun ailəsinin kənardan zəif görünməsidir. Qız pis adama rast düşüb. Düşünürəm ki, qızı zorlayıblar. Ya həmin anda ölüb, ya da pis vəziyyətə düşüb. Cinayətkar isə izi itirmək məqsədi ilə onu yandırıb. Hicran Vəliyeva bildirib ki, hadisəni kənd sakini İbrahim müəllimin oğlu görüb. Baxıb ki, nəsə yanır. Yaxınlaşıb söndürüblər. Həmin oğlanın psixoloji problemləri var. Hazırda hüquq mühafizə orqanları onu saxlayıb. Amma bununla belə araşdırma gedir. Bütün kənd ayaq üstədir.